Yanvarın 10'u saat 02 radlarında Sumqayıt şəhərində 1990-cı il təvəllüdlü Piriyev Hədənalı Əlioğlunun kəsilmiş, deşirmiş xəsarətlərdən ölməsi barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən referans yaza bildirilib ki, polis əməkdaşları tərəfindən cinayət təməlini törətməkdə şübhəli bilinən 1983-cü il təvəllüdlü Quliyev Seymur Şahmar oğlu saxlanılıb. İlkin məlumata görə cinayət hadisəsi şəxsi münasibətlər zəminində baş verir. Araşdırmalar aparılır. Sumqayıt şəhərində kişi bıçaqlanaraq öldürülüb. Referans az APS-nədən xəbər verir ki, hadisə 15-ci məhəllədə 16 saylı yataqxanada baş verib. 1990-cı il təvəllüdlü Həsən Əli Əlioğlu Quliyev yaşadığı mənzildə bıçaqlanaraq öldürülüb. Hadisənin hansı şəraitdə və kim tərəfindən törədildiyi məlum deyil. Faktla bağlı araşdırmalar aparılır.